Videoya keçməzdən əvvəl kanala abone olmağı və videonu bəyənməyi unutmayın. Azərbaycan ordusu Laçın yolundakı hakim yükseklikləri və sərhəd boyu geniş sahələri nəzarətə götürüb. Bu barədə Sfera Azda Azərbaycan Müdafiə Nazirliyindən məlumat verilib. Yeni Laçın yolunun istifadəyə verilməsi ilə əlaqədar Laçın rayonunun Cağazur və Zabux kəndləri arasında yerləşən bir neçə hakim yükseklik, əsas və yardımcı yollar, eləcə də sərhəd boyu geniş sahələr nəzarətə götürülüb, nazirlikdən bildirilib. Bundan əvvəl Rusiya sülh məramlı kontingentinin müvəqqəti yerləşdiyi Azərbaycan ərazilərində fəaliyyət göstərən qeyri-qanuni erməni silahlı birləşmələri qanunsuz fəaliyyətlərini davam etdirir. Qeyri-qanuni erməni silahlı birləşmələrinin döyüş mövqelərinə hərbi daşımaların həyata keçirilməsi məqsədilə mühəndis və xüsusi texnikanın cəlb edilməsilə Xankəndi Fəlfəli Turşusu yolundan şimalda keçən yeni Xankəndi Kosalar Mirzələr Turşusu yolunun çəkilməsi müəyyən edilib. Ermənistan tərəfinin Azərbaycanın Qarabağ iqtisadi rayonunda qanunsuz fəaliyyətlər həyata keçirməklə üçtərəfli bəyanatın müddəalarını kobud şəkildə pozması, eləcə də sülh məramlı kontingentin üzərinə düşən vəzifə borcunu yerinə yetirməməsi bölgədə gərginliyin artmasına zəmin yaradır. Bildiririk ki, bu kimi təxribatlar və qanunsuz fəaliyyətlər nəticəsində baş verə biləcək tələfata görə bütün məsuliyyət rəsmi İrəvanın hərbi siyasi rəhbərliyinin üzərinə düşür.